Ulu Öndər Heydər Əliyev həm tarixi yaradan, həm də tarixi şəxsiyyətdir. Ulu Öndər Heydər Əliyev Azərbaycanın və Azərbaycanlıların ümummilli lideridir. Bu da şəxsiyyət haqqında danışarkən öncə qeyd etmək lazımdır ki, Ulu Öndər Heydər Əliyevin xalqı, dövləti qarşısındakı misilsiz xidmətləri Azərbaycan tarixinin şanlı səhifələrini təşkil edir. Millətinin və dövlətinin ali mənafeyini, öz fəaliyyətində daim təməl prinsipi kimi qəbul edən ümummilli liderimiz bugünkü müstəqil Azərbaycanın qurucusu, memarıdır. Ulu Öndər Heydər Əliyevin diqqət və qayğısı sayəsində müstəqillik əldə etdikdən sonra dövlət quruculuğu sahəsində fundamental addımlar atıldı. Belə ki, mürəkkəb siyasi problemlər məncənəsində olan ölkəmizdə Ulu Öndərimizin siyasi kursu sayəsində sabitlik əldə edildi. Eyni zamanda erməni işğalının qarşısı alındı. Çünki atəşkəs elan olundu 1994-cü ildə. Bununla da dövlət quruculuğu prosesinin ardıcıl surətdə davam etdirilməsi, ölkə daxili sabitliyin təmin olunması və möhkəmləndirilməsi baxımından əlverişli siyasi zəmin yaradıldı. Ümummilli liderimizin siyasi bacarığı sayəsində Azərbaycanın siyasi tarixinə yeni bir səhifə açıldı. Bunun ardınca bir neçə istiqamətdə paralel və ardıcıl şəkildə əhəmiyyətli işlər görülürdü. Siyasi sistemin struktur elementlərinin təkmilləşdirilməsi istiqamətində ciddi strateji addımlar atıldı. Xalqın təkidli tələbi ilə ümumilli liderin ölkə rəhbərliyinə qayıtdığı 1993-cü ildə Azərbaycan iqtisadiyyatının bütün sahələri dərin böhran içərisində idi. İqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir deyən ümumilli lider dəfələrlə vurğulayıb ki, hər bir dövlətin siyasi, hərbi gücünün əsasında möhkəm təməl üzərində qurulan iqtisadiyyat dayanır. Məhz onun əsasını qoyduğu müstəqil Azərbaycan iqtisadi inkişaf strategiyası ilə ölkə firavan, gələcəyə doğru aparan yola qədəm qoydu. Ulu Öndərin həyata keçirdiyi iqtisadi tədbirlər yenicə müstəqillik əldə etmiş və müharibə şəraitində yaşayan bir ölkə olan Azərbaycana beynəlxalq aləmdə etibar qazandırdı. Ümumilli liderin Heydər Əliyevin əsasını qoyduğu iqtisadi inkişaf strategiyası Azərbaycanın bir dövlət kimi öz ayaqları üzərində sərbəst inkişafını təmin etdi. Bu strategiyanın bu gün də uğurla davam etdirilməsi nəticəsində Azərbaycan həm iqtisadi baxımdan, həm siyasi baxımdan, həm hərbi gücünə görə regionun lider dövlətinə çevrilib.